Azərbaycan aclıq keçirənlərin sayı ölkə əhalisinin 2.5%-dən az olan varlı ölkələr siyahısındadır. Bu göstərici Birləşmiş Millətlər Təşkilatına aid Dünya Qida Proqramının son hesabatında təsbit edilib. Hesabata görə dünyanın bütün inkişaf etmiş ölkələri, Amerika Birləşmiş Ştatları, Kanada, Britaniya, Fransa və s. bu siyahıya daxildir. MDB məkanından bu siyahıya cəmi 4 ölkə daxildi. Rusiya, Belarus və Qazaxıstanla yanaşı Azərbaycan da bu zəngin ölkələr sırasına aid edilib. Dünya Qida Proqramı bu ölkələrdə ərzaq təhlükəsizliyinin təmin edildiyini düşünür. Azərbaycan Cənubi Qafqaz ölkələri sırasında ərzaq təhlükəsizliyini təmin etmiş tək ölkə sayılır. Dünya Qida Proqramı Ermənistan və Gürcüstanın daha zəif vəziyyətdə olduğunu düşünür. Azərbaycanın yaxın şərq qonşularından Türkiyə ərzaq təhlükəsizliyini təmin etmiş ölkə sayılsa da, İran'da aclıq çəkənlərin ölkə əhalisinin 5%-nə qədər olduğu vurğulanır. Azərbaycan ərzaq təhlükəsizliyi məsələsinə ciddi diqqət yetirir və hələ 2001-ci ildə ölkənin ərzaq təhlükəsizliyi proqramı təsdiq edilib. Həmin vaxt Azərbaycanda əsas qida məhsulları üzrə ərzaq təhlükəsizliyi normaları təmin edilmirdi və istehlak edilən ərzağın 40-50% ölkəyə xaricdən gətirilirdi. Ölkə 1990-cı illərin əvvəllərində ciddi ərzaq qıtlığı ilə üzləşmişdi və bu böyüyən nəslərin üzərində də belə öz izini qoymuşdu. Məsələn, Dünya Səhiyyə Təşkilatının 2000-ci ildə dərj etdirdiyi bir hesabatında Azərbaycanın əyalət şəhərlərində 14-18 yaşlı qızlarda qısa boyluluğun müşahidə edildiyi vurulmuşdu. Qurum bunu qızların qida rasionunda protein azlığının yaşanması ilə əsaslandırmışdı. Təbii ki, bu kimi faktlara nəzər alan ölkə hökuməti ərzaq təhlükəsizliyi məsələsini prioritetə çevirdi və keçən müddət ərzində uğurlu nəticələr əldə edildi. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin 2020-ci ildə apardığı araşdırmaya görə, keçən müddətdə ölkənin bir çox ərzaq məhsulları üzrə özünü təminat səviyyəsi yüksəldi. Məsələn, heyvandarlıq məhsulları üzrə özünə təminat səviyyəsi 79-100% arasında dəyişib. Əsas bitkiçilik məhsulları üzrədə özünə təminat 86-130% arasında dəyişir. Yalnız buğda istisnadır. Həmin il Azərbaycanın buğda ilə özünə təminat səviyyəsi 57,1% olub. Bu məsələnin ən problemli tərəfi ərzaqlıq buğda idxalı ilə bağlı idi. Həmin elə Azərbaycan 1,4 milyon ton ərzaqlıq buğd itxal etmişdi və bu ölkə istehlakının 80 faizi demək idi. Lakin Azərbaycan bu məsələnin də həllinə çalışır və göstərdiyi səylər BMT-nin Kənd Təsərrüfatı Qurumu FAO-nun bir neçə elqabaq dərəcətdirdiyi hesabatında da xüsusi vurğulanıb. Qurum Azərbaycanın 2007-ci ildən başlayaraq Azərbaycanın taxıl istehsalını subsidiyalaşdırmasını ayrıca qeyd edib. Bu tədbirlər öz nəticəsini verib və ölkədə taxıl istehsalı 1,5 milyon tondan 3,3 milyon tona qalxıb. Artıq proses son mərhələdədir. Hazırda hər il Azərbaycanda 1,8 milyon ton buğda istehsal edilir. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri İmran Cümşüdov realitiyə bildirib ki, ölkədə istehsal edilən buğdanın keyfiyyətini qaldıraraq ərzaqlıq buğda əldə etmək üçün fermerlərin keyfiyyətli toxumdan istifadəsinə xüsusi diqqət yetirilir. Ərzaq təhlükəsizliyinin yəni təmir olunması baxımından əsas strateji prioritet sahələrdən biri toxumçuluqdur. Çünki bitkiçilik məhsullarının istehsalının başlanğıcı toxumdur. Yəni əgər fermerimiz yüksək keyfiyyətli bölgələrə uyğun sertifikatlı toxumlardan istifadə edər əkin apardıqda bunu elmdə, praktikada, dünya təcrübəsində göstərir ki, məhsuldarlığı 30, 35 hətta 40% -ə qədər qaldırmaq mümkündür. Ona görə də fermerlərimiz keyfiyyətli rayonlara uyğun sertifikatlı toxumlardan istifadə etməlidir. Bu istiqamətdə, yəni toxumçuluğun inkişaf etdirilməsi, keyfiyyətli toxum istehsalının təşkili, səmərəli toxumçuluk sisteminin qurulması həmişə dövlətin diqqət mərkəzində olubdu və bu istiqamətdə də həmişə dəstək göstəribdi. Toxumçuluğa böyük dövlət dəstəyi var. Hazırda Azərbaycanın ərzaqlıq buğda ilə özünü təminat səviyyəsi 25-30 faiz səviyyəsindədir. Hökumət bu sahədə daha yüksək məhsuldarlılıq əldə edən fermerləri subsidiyalaşdırmaqla ərzaqlıq buğda istehsalının artırılmasına nail olmaq istəyir. Xüsusi olaraq sahələrə müasir suvarma sistemləri quraşdırmış fermerlər isə dəstəklənir. Belə sahələrdə məhsuldarlılıq 50%-ə qədər artır olur. Cari ildə ölkə üzrə buğdanın hektardan məhsuldarlığı 3 ton ətrafında dəyişdiyi halda, aqroparklardakı pivovalçı sahələrdə orta məhsuldarlılıq 4.5 tona bərabər olub. Toxumun keyfiyyətinin yüksəldilməsi Agrotexnika qulluğu sayəsində bu göstəricinin 6.7 tona çatdırılması qarşıya məqsəd kimi qoyulub. Hazırda ölkə üzrə 600 min hektara yaxın sahədə buğda əkilir, amma bu hədəfə çatdıqdan sonra müasir suvarma sistemləri quraşdırılmış 300 min hektar sahənin hesabına ölkənin ərzaqlıq buğdaya olan tələbatı tam ödənə bilər. Belə sahələrdə ikinci növbə əkinlər həyata keçirilməklə Azərbaycanın qarqıdalıb. Soyaya və payızlı kartof olan tələbatını da tam təmin etmək mümkün olacaq və Azərbaycan ərzaq təhlükəsindəki baxımından bütün dünyaya örnək ölkə mövqeyinə çıxacaq.